Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə metronun düz çıxışında yerləşən Kiyev eksperimental layihəli 2 otaq, 3 peridyalka mənzil təqdim edəcəm. Mənzil düz metronun çıxışında yerləşir. İstilik sistemi mərkəzidir. Pəncərlər plastikdir. Bu binadan ev axtaran müştərilər var, sırf bu binadan. Bura qanuni mətbəx olub, buranı otaq eləyiblər, görürsünüz necə genişdir. Bu layihələr adi Kiyevdən bir az da genişdir. Bura Laçın Ticarət Mərkəzi ilə üzbəyüz yerləşir, gördüyünüz kimi. Metro da buradadır. Binanın 6 metro. Bura mənzilin balkonudur. Mətbəxi keçirdiblər. Burada kladovka olur onun yerinə. Gördüyünüz kimi. Oradan aspiratorun çıxışı var. Burada kladovkasıdır. Bura mənzilin ayaq rolsudur. Hamam tuvalet bir yerdədir burada. Duş oradadır. Bura isə növbəti yataq otağıdır. Balkonla arası açılıb. Buradan da dənizə super mənzərəsi var. Mənzil 9 mərtəbəli eksperimental Kiyev layihəli binanın 9-cu mərtəbəsində yerləşir. Baxın. Atəşfəşanlıq, dəniz, hamısı buradan görsəniz. Bu məhlələrdə təmir olunur, hamısı. Parkın düz yanıdır. Bir sözlə, ideal yerdə yerləşir. Bura isə 272 sayılı məktəbdir. Baksel arenada var, 242-70 sayılı məktəblər. Qiymət aşağıda qeyd eləyəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolardan tanış olun.